21-ci əsrdə ağalıq etmək üçün ağıllı olmaq əsas şərtdir. Zəngilanın 3-cü ağalı kəndi bu ağ yolla işıqlı günlərinə qovuşacaq. Prezident İlham Əliyev bu kənddə səfərində bildirib ki, 3-cü ağalda ağıllı kənd layihəsi icra ediləcək. Böyük qaydışdan sonra ağalı kəndi fərqli, daha ağayana görkəm alacaq. 3-cü ağalı kəndində vaxtı keçən Ziyadxan kişi evini bax bu şəkildə qızdırırdı və 3-cü Ağalı bundan sonra ağıllı kənd layihəsinin icrasından sonra alternativ enerji ilə isinəcək. Bu mənzərə əslində Azərbaycanın qələbəsinin miqyasını göstərir. Azərbaycanın hardan hara gəldiyini göstərir. Məs Müzəffər Ali Başkomandanın rəhbərliyi altında qələbə qazanan Azərbaycan ilk ağıllı kənd layihəsini 3-cü Ağalda icra edəcək. Burada 200F alternativ enerjidən bəhlənəcək. Bu isə tarixdir. Tarixin bizə qoyduğu miras və Ermənlərin vandalizmi. Bu vandalizmi alternativ enerjiyə biz çevirəcəyik. Kənddə layihənin icrası əsasən 5 komponent üzrə aparılacaq. Bunlar yaşayış, istehsal, sosial xidmətlər, ağıllı kənd təsərrüfatı və alternativ enerji sahələridir. 3-cü ağalı Kənddə işğaldan azad olmuş digər ərazilərimizdə olduğu kimi eyni mənzərəni yaşayırdı. Daha doğrusu gördüklərimiz bənzərdir. Evlərin damı yoxdur. Amma 3-cü ağalı ağıllı kənd olandan sonra burada evlərin damından işıq, günəş enerjisi birbaşa kəndə, kəndin 200 evinə düşəcək. 3-cü ağalı kənd sakinləri isə bu pəncərədən gələcəyə baxacaqlar və bu gələcək uzaqda deyil. Uzun illər Ermənistan işğal siyasətini dünyaya fərqli görkəmdə göstərməyə çalışdı. Azərbaycanın şanlı qələbəsi isə obyektiv mənzərəni hamı üçün görünən etdi. İç baxış bəzən aldadıcı ola bilər. Dayandığın bu məkanın üçüncü ağalı olması üçün vəziyyətə biraz uzaqdan baxmalıyıq. Uzaqdan bax, baxdıqca, uzaqlaşdıqca vəziyyət tam aydın görünür. Amma biz bu divarlarda eşidəcəyik Bu divarları işğaldan azad etdiyimiz kimi həm də isidəcək. 3-cü ağaldan Bəşiri çay qoruğuna aparan yol Həkəri çayının üstündən keçir. Ağaclar altından çaylar axan cənnətimizə dünənə qədər necə uzaq idiksə, bu gün də elə yaxınıq. Həkəriyə güləbirdə göyüşənədək deyib yolumuza davam etdik. 1974-cü ildə Heydər Əliyevin təpşiriqi ilə yaradılmış Bəsitçay qoruğunda 100 hektardan çox sahədə nadir çınar ağacları olub. İşğaldan sonra ekoloji terrora qol qoyan düşmən bu çınarlarda nə qol qoyub, nə də budaq. Bəsitçayın sahilindəki bu çınar kötüyü də susuzluqdan yanmayıb. Prezident İlham Əliyevin burada əkdiyi çınarlar qoruğun bərpasının əsasını qoydu. Nar ağaclarının baş ətdiyi Bəsitçay isə qızıl dövrünə qayıdır. Zəngiləndayax Bəsitçay qoruğunun ərazisindən axan bəs o çayın sahilində bir neçə gün öncə Müzəffər Ali başkomandan bura səfərində bu çaya qızıl balıqlar, forel buraxdı. Adətən balıqları, qızıl balıqları çaydan tutub arzud edirlər və o balıqlar üç arzunuzu yerinə yetirir. Biz isə arzuladığımıza qovuşandan sonra bu balıqları çaya vuraqdıq. Paradoksdur, amma möhtəşəm paradoksdur. Həkəriyə verdiyimiz sözə əməl etdik. Həkəri ilə ikinci dəfə Laçının Güləbird kəndində görüşdük. Bu dəfə Güləbirddə inşa edilən azad olunmuş ərazilərdə ilk infrastruktur layihəsi olan yeni suelektrik stansiyasında. Düşmənin məhv etdiyi stansiyanın əvvəlki görkəmindən əsər əlamət qalmayıb. 2 aya quraşdırılan və 8 meqavat generasiya gücü olan yeni stansiya Laçının cənubunu, həmçinin Qubadlının Xanlıq kəndini elektrik enerjisi ilə təmin edəcək. Stansiyanın açılışını edən Prezident İlham Əliyev Laçında və Kəlbəcərdə dağıdılmış 17 stansiyanın yenidən bərpa olunacağını bildirib. Göründüyü kimi, işğaldan azad olmuş ərazilərimiz işıqlı günlərinə qayıdır. Su aydınlıqdır. 21-ci əsrdə suyu aydınlığa çevirmək üçün kəndlərimiz ağalı, qoruqlarımız, çınarlı olmalıdır.